Ata mənim fəxrimsən, qürur mənbəyimsən sən. Səndən alıb gücümü var oluram bugün mən. Sən qoymadın vətənin darda qala bir can. Düşmənə qan utdurub yaman tutmuşdun divan. Onda məcbur olaraq gətirmişdin bizi sən. Qisasımı alacam söyləmişdin düşməndən. Sən aldın qisasını. Elə aldın atacan. Şəhid kimi köçmüsən bu amansız dünyadan. Sənin kimi oğullar bugün zəfər qazanıb. Qarabağda ucalıb bayrağım dalğalanıb. Ruhun şad olsun ata, azaddır torpağımız. Sülh içində yaşayır sayəndə evladımız. Sülh içində yaşayır sayəndə evladımız.